Birinci günün duası. Bismillahirrahmanirrahim. Allahümme ec'al siyam Ey mənim Allahım, bugün mənim orucumu oruç tutanların orucundan və durub sənə ibadət etməyini ibadət edənlərin ibadətindən hesab elə. Və bugünkü gündə məni qəflətdə yatanların yuxusundan oyat, günahlarımı bağışla. Ey aləmlərin Allahı və ey günahkarları bağışla. Va'fu anni ya afiyan anil.